Baxın da, baxın bu biyavırçılığa baxın da. Burada insan yaşayarmış. Burada it də yaşamaz. Ya biz insan olaraq hələ burada güclə yaşayırıq. Bir dənə orqanlar bura baxmırlar. Bir dənə müraciət edir. Bax baseniyadır, bax elə bir. Bax biyavırçılıqdır, baxın. Baxın. Gəncə şəhəri Sevinc qəsəbəsi sakinləri kanalizasiya xətlərinin olmadığı üçün yolların bərbat vəziyyətindən şikayətçidirlər. Sakinlər qeyd edirlər ki, biraz yağış yağan kimi bütün qəsəbə su altında qalır. Həmişə olduğu kimi, sakinlərin şikayətləri isə icra orqanları tərəfindən etinasız qarşılanır. Bak, buradan keçir bu evə, bu evə. Buradan evlərə keçə-keçə gedir. Suyun içində belə... Vətən oğlu yetişdirik gölün içində. Biyavırçılıqdır da, yoxdur. Baxan yoxdur. İcra nümayəndəsini zəng edirsən, telefon söndürür. Biyavırçılıqdır, baxın. Su ağzı nə qədər dolubdur. Bu şey yağış kəsib. Birazdan da başlayıb yağsa, fücub apşı biyavırçılıq olacaq. Biz burada suda üzəcəyik. Kitay milləti kimi suda üzəcəyik. Sən, çəkin. Qardaş, gördüyünüz kimi vəziyyət çox pisdir. Yağış dayanmadan yağır bütün məhlələr, evlər, suyun içindədir. Yəni, biyavırçı vəziyyət. Yəni, bir dənə orqanlar, bir dənə dövlət bura baxmır. Heç bir icra nümayəndəsi də baxmır. Çox biyavırçı vəziyyət. Amma danışanda bir dənə evi 5 günə yastırmış gelirlər. Hanı bə? Danışanda da deyil, evin sənədləri yoxdur, evləri. Sığortası yoxdur, biz baxmırıq, bizlik də ölür. O hamısı bir-birinin boynuna atır, o deyil bizlik də ölür, bu deyil bizlik də ölür. Yəni, biyavırçı vəziyyət. Kim neçə kütən suyu bura gəlir həm də? Kim neçə demək olar ki, şəhərin başqınından o gələn, asfaltın başqınından gələn su bura gəlir. Buna bak, ya, əməli baş dolu, lıq geliyor. Thank you.